Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həqiqətən də son günlərdə biz hər gün atəşçəsinin pozulması haqqında məlumatlar alırıq. Həm də bir bölgədə yox. Naxçıvan ətrafında, Kəlbəcərdə, Tovuzda, Şuşa ətrafında, Füzulidə, Şə yolunda demək olar ki, düşmənlə təməs xəttinin hər bir yerində atəşçə sıx vaxtaşırı pozulur. Biz yenə də qayıtdıq. İkinci Qarabağ savaşından əvvəlki ovqata, yəni atəşkəs hər gün demək olar ki, pozulur. Biz həmin o atəşkəs pozuntularını saymaqla məşğul oluruq və əvvəllər bunu demirdik ki, yenidən qaytdıq belə davam edərsə, lazım gələrsə biz də belə eləyərik ovqatında açıqlamalar verməyə. Bunun axı hamsı bizə tanış gəlir. İkinci Qarabağ savaşına qədər də biz illərlə bu şəkildə davam etmişdik. Bəs nə dəyişdi? Bəs İlham Əliyev deyirdi ki, düşmən kapitulyasiyanı qəbul edib darmadağın oldu. Artıq münaqişə tarixdə qalıb. Əgər təmas xətti yenə də varsa, əgər düşmən orduları yenə də varsa və hətta bizim torpaqlarımızın içində varsa, hətta Şuşa da atəşə tutulursa, Füzuli də atəşə tutulursa, necə demək olar ki, münazişə bitib və tarixdə qalıb. Əgər düşmən nəyin ki kapitulyasiyanı qəbul etməyib, ümumiyyətlə əvvəlki mövqeyindən bir addım da geri qoymuyubsa, yenə də həmin o qondarma Dağlıq Qarabağ Respublikası adından danışılarsa, yenə də nəyin ki düşmən özü, onun himayədarı olan məsələn Rusiya Dağlıq Qarabağ silahlı birləşmələri ifadəsindən istifadə eləyirsə, Necə oldu bəs bu münaqişənin bitməsi haqqında bizə verilmiş vəd? İndi tam məqamıdır. Xalqımız yadına salmalıdır ki, həmin o 9 noyabr gecəsi, 10 noyabra keçən gecə İlham Əliyev həmin bu atəşkəs anlaşmasının üçtərəfli bəyanatı necə böyük qələbə kimi xalqa təqdim eləyirdi. İndi tam zamandır. Hər kəs müqayisə aparsın və görsün ki, O zaman kim xalqı aldadıb, kim doğruları deyib? Məs o zaman İlham Əliyev israrla bildirirdi ki, artıq münaqişə bitib, düşmən kapitulyasiyanı qəbul edib, bizim torpaqlarımızda artıq heç bir silahlı erməni olmayacaq. Bitdi bu məsələ bizim tam və qəti qələbəmizlə. Rusiya sülh məramlıları da gənillər ki, bölgədə daimi sülhü təmin etsinlər. Amma biz nə edirdik? Biz deyirdik ki, Bəli, ordumuz ciddi hərbi zəfər qazanıb. Amma həmin o gecəki əldə olunmuş üçtərəfli razılaşma ordumuzun tam qələbətinə imkan vermədi. İlham Əliyevin köməkliyi ilə Rusiya ordusu 28 ildən sonra Azərbaycana qayıtdı. Biz dedik ki, bu ordu işğalçı ordudur. Biz dedik ki, bu ordu hələ indiyə qədər daxil olduğu bir ölkədən çıxmayıb. Bu ordu İndiya qədər sülh məramlı adı altında daxil olduğu heç bir ölkədə sülhün təmin olunmasına imkan verməyib. Çünki Rusiya əslində məs müzakirələrin davamı üzərində öz strategiyasını, öz mövcudluğunu ətraf ölkələri nəzarətdə saxlama planını qurub. Çox təəssüf Başçı elə İlham Əliyevin dediyi kimi olaydı. Amma təəssüf el olmadı. Bir saxlı çıxdıq. Bu yerdə rəhmətlik Əbülfəz Elçibəyin bir sözü yadıma düşür. O deyirdi ki, bir sıra həqiqətlərin ortaya çıxması üçün zamana ehtiyac var. Qısaca hər şeyin zamana ehtiyacı var aforizminin müəllifi olaraq rəhmətlik Əbülfəz Elçibəy Masbunu vurğuluyurdu ki, zamana çatmamış, real həyatda təsdiqini tapmamış çoxlu yalanlar deyilir. Boğazdan yuxarı vədlər həqiqət kimi təqdim olunur. Amma üstündən zaman keçməlidir ki, kimin doğruçu, kimin yalançı olduğu bilinsin. Kimin xalqla səmimi olduğu, kimin xalqa aldatdığı bilinsin. İndi artıq mən biləm. Heç bir şübhəsi qalmamalıdı ki. Çox təəssüf ki Həmin gecə bizə verilən məlumatlar doğru deyilmiş. Bəli, o zaman bizim isti-isti verdiyimiz bəyanat tam reallıq imiş. Rusiya məhz ona görə gecə ilə gəldi regiona ki, Ermənistanı özünün strateji müttəfiqini tam bir mənalı məğlubiyyətdən xilas etsin. Dağlıq Qarabağdakı həmin o separatçıların bir neçə günün ərzində qəhrəman ordumuz tərəfindən darma dağılın edilməsinin qarşısını alsın. Azərbaycanın labüt döyüş tarixi qələbədən məhrum etsin. O niyyətlə gəldilər və bacardılar və bu günləri biz indi görürük ki, doğrudan da biz qayıtmışıq ikinci Qarabağ savaşından əvvəlki vəziyyətə. Bəli. İndi bizim hərbi baxımdan üstünlüklərimiz var. 7 rayonumuz azad edilib. Şuşa kimi mühüm bir Şəhərimiz azad edilib, üstünlüklərimiz var, heç şübhəsiz ki. Yəni həmin o 3000 nəfər şəhidimizin hesabına, minlərlə qazimizin çağlamlığı bahasına biz müəyyən hərbi uğur əldə etmişik. Amma bu qədər, çox təəssüf ki, tam və qəti qələbədən söhbət getmir. Artıq hökumətin özünün də davranışları göstərir ki, hökumət özü də anlayır ki, 3-cü Qarabağ savaşından söhbət gedə bilər. Nə zamansa indi yox, bir az sonra. Amma artıq hamı bunu qəbul edir. Mən hörmətli izləyicilərin yadına salmaq istəyirəm və inanıram ki, daha diqqətli izləyicilərimiz xatırlayırlar. İkinci Qarabağ savaşı günlərində verdiyim açıqlamalarımın hansında bir fikrin altını cızırdım, təkrarlayırdım. Nə lazımdırsa hamısını bu dəfə edək. Bütün xarici təzyiqləri haradan gəlməyindən asılı olmayaraq birlikdə dəf edək və bu məsələdə Azərbaycan hökuməti milli demokratik müxalifətə, Azərbaycan xalqının dəstəyinə əmin olsun. Bütün xarici təzyiqlər dəf edilməlidir. Hər şey edilməlidir ki, 3-cü Qarabağ savaşına ehtiyac qalmasın. Yadınızdadırmı, əziz həmvətənlər? Mən bunu təkrar-təkrar deyirdim ki, 3-cü Qarabağ savaşına ehtiyac qalmamaldı. İşi başa çatdırmaq lazımdı. Tam bəqəti qələbə ilə. Çünki ordumuz buna haqq edirdi. Əskərimiz, millətimiz buna haqq edirdi. Amma çox təəssüf ki, Kremldən gələn bir zənç bizə o böyük və haqq etdiyimiz qələbədən ayırdı. Və indi artıq həmin hadisələrdən 9 ay keçəndən sonra hər kəs bu həqiqəti görür. Bu həqiqəti indi də görməmək üçün gərək gözlərini bağlayasan gərək vicdanını hansısa bir yolla susdurasam ki, bu həqiqəti heç olmasa indi də görməyəsən. Bəli, çox təəssüf ki, düşmən tamamilə kapitulyasiyanı qəbul etmir. Düşmən tamamilə darmadağın edilməyib və onu indi düşmənin himayədarı bizim o bayraqlarla çıxıb qarşıladığımız bizi buna məcbur etmişlər əlbəttə. Həmin o Rusiya silahlı qüvvələri indi həmin o darmadağın edilmiş düşmənə ordu qurur və onları növbəti daha böyük, daha ciddi döyüşlərə hazırlayır. Çox təəssüf ki, gerçək və acı reallıq bundan ibarət. Çox ciddi bir hadisədir. Sarkisyan ora gəlmiş digər həmin o Ermənistandakı Xocalı qatilləri, onlar cinayətkardılar. Və onlar bizim ərazilərimizə, Qarabağ'a Həmin o Rusiya dırnaqarası sülh məramlarının müşayiəti ilə gəliblər. Mən bu yerdə bir məsələni xatırlatmalıyam. Çox təəssüf ki, bu hökmətin o yerində olmayan səviyyəsiz təbliğatçıları vaxt var idi ki, Rusiya sülh məramları hansısa avropalı siyasətçini, jurnalisti Qarabağ ərazisinə buraxmayanda bunu böyük bir siyasi uğur kimi təqdim edirdilər ki, Məsəl üçün Çexiyadanmı, Polşadanmı, hansı bir Avropa ölkəsindən gələn siyasətçi, jurnalist Qarabağa buraxılmayıb. Deməli bizim orada suverenliyimiz təmin olunub. Biz o zaman deyirdik ki, o adamları Qarabağa buraxmayan biz deyilik. Və bizim suverenliyimizə hörmət əlaməti olaraq həmin adamlar Qarabağa buraxılması qadağan edilmir. Həmin adamlar ona görə Qarabağa buraxılmır ki, Russiya bütün Avropa və Qərbə jest eləyir ki, artıq Qarabağ mənim nəzarətimdədir. İstəsəm kimi desəm buraxaram, istəməsəm heç kim buraxmaram. Rusiyanın jesti bundan ibarət idi. Və bu günlərdə biz gördük ki, nəyin ki Ermənistanda rəsmi dövlət vəzifəllər, o cümlədən bizə münasibətdə müharibə janisi olan Xocalı qatilləri də çox rahat şəkildə həmin Rusiya sülh məramlarının müşayiəti altında gəlib Qarabağda yenə boğazdan yuxarı danışırlar, yenə də müharibət təbliğatı aparırlar. Bunun hamısını əlbəttə ki, oradakı sülməramlar eləyir və biz buna gözümüzü bağlamamalıyıq. Necə ki həmin o Xocalı qatillərindən daha biri Vitali Balasanyan de facto həmin işğal olunmuş ərazilərimizdəki bütün silahlı qüvvələrin başçısı funksiyasını yerinə yetirir. Rusiyanın köməkliyi və istəyi ilə Russiya sülh məramları dırnaq arasında əlbəttə zaman-zaman bizim qarşımıza belə bir riallıq qoymaq istəyirlər ki, Dağlıq Qarabağ Respublikası cuya durur. Təbii ki, bizim qanunvericiliklə bu yoxdur və biz bunu görmək istəmirik. Amma Russiya nə edir? Addım-addım əvvəlcə həmin bu qondarma respublika üçün vətəndaş toplamağa başladılar. Təcili şəkildə pul verib, ərzaq verib, dünyanın hər yerindən ermənləri Qarabağ ərazisinə gətirdilər. İlkin mərhələdə hələ ordu söhbəti eləmirdilər, çünki doğurdan da vəziyyətləri pis idi. Ona görə hələ əhali yığıb gətirməklə məşğul idilər. Müəyyən qədər 10 minlərlə hər halda erməni tapıb gətirəndən sonra başladılar növbəti mərhələ. Növbəti mərhələ Xan kəndində hərbi yürüşün, paradın keçirilməsi ilə qoyuldu. Orada, belə deyək, təqribən 5 ay sonra, döyüşün dayandırılmasından 5-6 ay sonra birinci dəfə artıq Xan kəndində hərbi yürüş keçirməklə həmin bu separatçı törfəçintilərinin bir ordu halında bizim qarşımıza çıxarılması təqdim etmə mərasimi təmin edildi. Ondan sonra artıq yavaş-yavaş başladılar. Qarabağın Rusiyaya birləşdirilməsi kimi absurd iddiaları ortaya qoymağa, Qarabağın statusu ilə bağlı məsələnin mövcud olduğunu, problemin mövcud olduğunu, amma sonraya saxlanıldığını, hələlik ehtiyatla Azərbaycanı buna hazırlıya hazırlıya, iqtisadi müzakiriyə çıxartdılar. Və nəhayət, indi sizin dediyiniz kimi, bir tərəfdən orada hələ də mövcud olan Qarabağ separatçılarının silahlı qüvvələrinə təlim keçirlər. Sülhməranlı adı ilə gəlmiş qüvvənin nə ixtiyarı var təlim keçsin orada müharibə tərəfi olan, müharibə janisi olan, bizim əskərimizi, zabitimizi şəhid etmiş insanlara təlim keçir və sonra da guya tərəfsiz olmağını iddia eləyir. Və indi də 13-18 yaşları arasında Erməni gənclərin beyinlərini, şuurlarını zəhərləməklə məşğuldular. Onları indidəndən gələcəyin muzlu döyüşçüləri kimi yetişdirməyə çalışırlar. Yeri gəlmişcə çox təhlükəli məqamlardan biri də bundan ibarətdir ki, bilirlər ki, Ermənistanın özündə də əhali problemi var, demoqrafiya problemi var. Qarabağda isə bu problem daha da kəskindir. Hətta pul da verib, iş yeri vəd edib, ev vəd edib belə Qarabağ-a indi ermənləri yığıb gətirmək çox çətindir. Ona görə də indi onların himayədarı olan Rusiya belə bir konsepsiya ortaya qoyub ki, Qarabağdakı separatçı qondarma rejimin cuya peşəkar, yəni muzlu ordusu olsun. Çünki onların çağırış sistemi ilə artıq 10 minlərlə insanı toplaman imkanı olmayacaq və yoxdur. Və ona görə də indi muzlu ordiya keçirlər. Və indi Sülməramlı ada altında həmin o muzlu ordunun hazırlanmasına kömək edirlər. Onları silahla təmin edirlər. Və bu günlərdə 2 mühüm addım atmdılar bu istiqamətdə. Həmin o ordunun, dırnaqarası ordunun təqdimatı baxımından 2 mühüm addım oldu. Bir ondan ibarət oldu ki, Ermənistandan 15 böyük yük maşınında, yəni yüzlərlə hərbçinin Qara Bağa gətirildiyini nümayəşərə nə şəkildə həyata keçirdilər. Nəyə görə nümayəşərəna şəkildə deyirəm mən bunu. Həmin o bir neçə yüz hərbçi yəqin ki elə indiyə qədər də gəlirdi, amma onlar məsələn mülki paltarlarda gələ bilərdilər. Onların paltarları da e, həmin avtobusların yük yerində olardı, yaxud başqa maşınlardan gətirərdilər. Burada geyinərdilər, Qara Bağ ərazisində geyinərdilər həmin o hərbi paltarlarını və kameralara o şəkildə düşməzdilər. Amma qəsdən bizə nümayiş etdirərək məsəl məramların müşayiəti altında 15 maşının hərçini eyni anda bir dəfəyə Qaraqay ərazisinə gətirdilər. Bu bizə edilmiş böyük bir jest idi. Bu prosesi leqallaşdırdılar, üstünü açdılar, üstündəki örtüyü götürdülər. Açıq bizə jest elədilər ki, bəli, Ermənistanla Qarabağ ərazisindəki bu qondarma qruplaşmanın arasında birbaşa hərbi əlaqə var. Necə 2-ci Qarabağ savaşına qədər həmin Laçın yolundan bu şəkildə istifadə edirdilər və Ermənistan ordusu gəlib bizim torpaqlarımızda toz qoyurdu, vuruşurdu. Eləcə də həmin proses bu gündə davam edir. Bu çox ciddi şəkildə bizə verilmiş bir nümayişcarına bir mesajdır. Bizə açıq dedilər bu əməlləri ilə ki, Bəli, biz Ermənistanla Qarabağdaşı separatçıların hərbi birliklərini təmin edirik. İkinci mühüm jest Rusiya Müdafiə Nazirliyi ilə yenə gəldi. Artıq bir neçə gündür dəfələrlə Rusiya Müdafiə Nazirliyinin sənədlərində Dağlıq Qarabağ Silahlı Birləşmələri adından istifadə olunur. Artıq bu adı, bu termini leqallaşdırırlar, legitimləşdirirlər. Bizim gözümüzü, qulağımızı buna alışdırırlar. Və bütün dünyanı buna alışdırırlar ki, həmin bu dağlıq Qarabağda guya hansısa bir oyuncaq dövlət qurumu var və onun guya hansısa ordusu var. Özləri etrafə eğillər çı bircə gündə. Əgər Rusiya özünü ortaya atıb qəhrəman Azərbaycan əskərini durdurmasaydı, Xankəndində və başqa bölgələrimizdəki separatçı terroristlər torpaqlarımızdan təmizlənəcəklər. Özləri bunu etiraf eddilər ki, torpaqlarımızda o zaman mövcud olmuş 25 min erməni silahlı qüvvələri bir neçə günün ərzində əsir düşə bilərdilər və bununla da gerçək bir kapitulyasiya imzalamış olardılar. Amma indi artıq özümə yer eləyim, görsənə nə edim? Azərbaycanlıların gözəl bir misalı var bu vəziyyəti ifadə edən gəlib özlərinə yer elədilər artıq. Qarabağda torpaqlarımızda faktiki hərbi baza qurdular və həmin o separatçıların qüvvələrini bərpa edirlər. Onlara silahlı qüvvə yaradırlar, təlim keçirlər, silah verirlər və sonra da ad qoyub həmin adı legitimləşdirirlər. Dağlıq Qarabağın silahlı birləşmələri. Bax bunun hamısı çox ciddi bir məkrdir. Və bunun hamısı nəyə ünvanlanıb? Nədir məqsədi? Məqsəd münaqişənin bitməməsidir. Biz axı ilk gündən dedik. Rusiya sülməramlısı bura sülh yaratmaq üçün yox, burada müharibənin bitməməsi üçün gəlir. Axı bu müharibə bitsə, həmin o dırnaqarası sülməramlı hansı adla qalacaq bizim torpaqlarımızda? Tərzdəc. Düşünək ki, doğrudan da bu münaqişə bitdi. Hansısa bir Razlaşma əldə olundu Ermənistan tərəfi ilə. O cümlədən bizim torpaqlarımızda yaşayan erməni əhalilə də hansısa bir razlaşmamız oldu. O zaman həmin o Rusiyanın silahlı qüvvələri hansı bəhanə ilə qalacaq bizim torpaqlarımızda? Onlar buradan getmək istəyirlərmi? Xeyr. Açıq şəkildə bəyan edirlər ki, biz 5 ildən sonra buradan getmək üçün gəlməmişik. Bunu açıq şəkildə bəyan edirlər. Deməli, onlar bu münaqişənin davamlı olmağını istəyirlər və davamlı olsun ki, onlar öz hərbi mövcudullarını da burada saxlasın. Nəyin ki, Qarabağda öz hərbi mövcudullarını saxlasınlar, eləcə də hətta Azərbaycanla Ermənistan arasındakı bütün sərhəddi də nəzarətə götürsünlər. Azərbaycanla Naxtəvanın arasındakı Zəngəzurda da ciddi bir hərbi baza yaratsınlar və Ermənistanda çox ciddi şəkildə hərbi baxılmaz möhkəmlənsinlər və bizə hər zaman təzyiq eləyə bilsinlər. Məqsəd budur.